Hər vaxtınız xeyir olsun, əziz qonaqlar. Mən bu gözəl gündə hər birinizi ürəkdən salamlayıram. Allah xoşbəxt eləsin bəyimizi, gəlimizi. Xoşbəxt olsunlar. Bir alqış səslənsin bəyimizin, gəlimizin şərəfinə, bu gözəl günün şərəfinə. Bir alqış səslənsin. Bəli, Allah xoşbəxt eləsin. Daim qədim olsunlar. Oğullu qızda olsunlar inşallah. Və bir gözəl musiqi səsləndirək sizlərin şərəfinə. Buyurun. Yeah.
Bağda erik vardı,
Hani yeni